Sonsa yepyeni bir videoda qarşınızdayım. Bu günləri qarşıma elə bir bağ gəldi ki, dostlar, yəni ki, çox möhtəşəm bir bağdır. Baxın, yəni ki, dəqiqə onu xodlanıb. Baxın dostlar, hər şey qaradır. Yəni ki, gördüyünüz kimi skinlər falan da qaradır. Gördüyünüz kimi Kapitan Qara falan, bütün karakterlər falan qaradır. Dostlar, yəni ki, bu bağın mənə yəni çıxmasına çox sevinirəm. Çünki dostlar, bu bağ hər adama çıxmır və mənə çıxdığına görə çox şanslı biri olduğumu göstərir bu. Yəni dostlar, hardasa nə bilim dostlar, çox az adama çıxıb da, yəni oynayanların, Brawl Stars oynayanların %10'una falan çıxıb da, belə bir şeydir. Çox möhtəşəm bir bağdır. Yəni ki, böyük ehtimalla bu bağı görməmisiniz dostlar. Yəni ki, kiminsə qarşına çıxıbsa yazsın yorumlarda. Amma çox möhtəşəm bir bağdır. Baxın, gördüyünüz kimi mən bu bağı dostlar bir YouTuber'da görmüşdüm. Brawl Stars YouTuber'ına. İndi isə özümə çıxdı, yəni ki, baxın, hər şey qaradır. Karakterlər falan qaradır. Bəli dostlar, bu günləri bütün xəritələri oynayacağam Emzlə. Yəni ki, Emzlə deyəndə ki, oynayacağam. Görüm xəritələrdə də bug var, yəni hansısa bir xəritədə bug varmı yoxsa yox. Görüm öz dostlarımız yəni ki, qaradır yoxsa yox. Bir dənə baxaq bunlara da dostlar. Görüm özümüz qarayıq. Bəli dostlar, mən qarayam. Oyundakı mən qarayam. Gördüyünüz kimi mən qara oynayıram. Oha, super bir bug'dır. Yəni o da imkansız kimi bir şeydir də, yəni ki. Amma rəqiblər qara deyil, dostlarım və rəqiblər qara deyil. Amma mən YouTube'a baxanda səhv eləmirəmsə, heç onda öz işlətdiyi karakter belə qara deyildi. Yəni ki, məndə daha yaxşı formasıdır. Çox gözəldir də, yəni də. Qısacası çox gözəl bir bağdır. Baxın dostlar, irəliləyirəm. Buradan belə, buradan belə. Oy. Gördüyünüz kimi birinci hədiyyəni saldıq. Dostlar, birinci bağda oyunda özümüz bağ olduq. Heç mən bunu gözləmirdim. Yəni ki, çünki mənim izlədiyim adamda təbii ki də bu yox idi. Məndə amma bəxtim gətirdi oldu da. Yəni ki, çox gözəl. Amma təbii ki də biz qoruya biləcəyik. Onsuz da vaxtı da olur. Davay. Attım qabağa, attım. Bəli dostlar, ikinci hədiyyəni də saldıq yerimizə və birinci oyunumuzu utduq dostlar. Gördüyünüz kimi bu çox möhtəşəm bir bağdır. Baxın. Yıldız oyuncu Jackie qaradır. Rəqiblər falan hamısı qaradır. Çox möhtəşəm bir bağdır ha, yəni ki dostlar. Görüm bəlkə o birisi modlarda o birisi bağlarda bəlkə dostlarım da qara oldu. Bəlkə heç qara olmadım, ola bilər dostlar. Bəlkə elə bir dənə hədiyyə talanda bağ qara olur. Dostlar, məncə heç birimizə çıxmayıb bu. Yenə də mən tək qara oldum. Məncə dostlar, bu bağ heç birimizə çıxmayıb. Yorumlarda yenə də yazarsınız kimə çıxıb, kimə çıxmayıb. Amma ən imkansız bağdır da oyundakı. Yəni ən az, yəni ki, çox, nə bilim eday. Elə bilin ki dostlar, nə bilim, necə başa salım? Elə bilin ki, savaş kutusundan Leon çıxarmısan, elə bir şey. Ondan da çox dostlar. Elə bilin ki, savaş kutusundan 2 dənə karakter, 3 dənə karakter çıxarmısan, elə. Onun kimi imkansızdır. Yox, 3 dənə yox da, o qədər ağlatmayaq. Elə bil ki, savaş kutusundan Leon çıxarmısan, dalınca savaş kutusundan Spike çıxarmısan, elə bir şeydir. Onun kimi imkansız bir şeydir. Oy da, bu yəni ki, ondan da imkansızdır. Yəni qısacası imkansızdır da dostlar. İmkansız deyil, sadəcə çox az adama çıxır da, çıxan adamlar da çox şanslıdır, yəni ki. Oy da, bunu görəndə şok oldum, yəni ki, konkret. Dostlarımdan yəni oynayan dostlarımdan screen falan istədim ki, yəni aç görüm səndə də belədir bu bug falan. Gördüm ki, yox dostlar, bu bug
onlarda yoxdur, tək məndədir. Ona görə də ki, çox şanslı olduğumu düşünürəm dostlar. Yəni ki, gördüyünüz kimi dostlar, yenidən qaradır hamısı. Bu arada dostlar, baxın, burada kutuları yığıram. Gələn sezon dediyim kimi burada baxın Kral Lu da burada şeydir. Kral Lu ne diyeyim? Kral Lu da bug'dadır. Lu bəs bug'dadır görəsən. Aa, Lu da bug'dadır. Gördüğünüz gibi dostlar, Lu da bug'dadır. Çifte bala. Məncə burada olmayacaq. Hesablaşma oynamayacaq. Savaş topu oynayacağım. Bu arada dostlar, videoya like atın. Bu yani en az 12 like. 12. En az ha dostlar. Çünkü bu hiç yerde tapılmırdı. İmkansız bug bir şeydi. Bəli dostlar, birinci golü yedik. Ama evi yok. Uyda çok zor bug diye dostlar. Yani zor bug deyəndə ki, çox az adam çıxır. Biz atdıq. Biz atdıq golu Elmaster Pro. Elmaster Pro. Bu arada dostlar, yorumlarda yazın ki, hansı oyunlar gəlsin və yorumlarda yazın kim mənimlə vs atmaq istəyirsə yorumlarda yazsın. Futbolda heç nə çıxmadı. Bəlkə bundan sonra videomu bitirdim dostlar, bu oyundan sonra. O da gül kimi video oldu ya, Allah'ım olsun. Ya dostlar, böyle bir şey yoktu da. Birinci dəfə deyir görürəm. Ya görmüşdüm ama özümdə görməmişdim də heç vaxt. Dostlarımda da heç vaxt görməmişdim. İmkansız baxdıq deyə qabağıma yala. Çox möhtəşəmdir. Baxın dostlar, zil qarayam da yəni ki. Bir dakika. Öldür öldür. Çok güzel bir gol. Dostlar burada bakın, yıldız oyuncuda ben oldum. Aa, burada adamın biri yoktu bakın. Həcə ki, yeri altına girib çaşmışam dostlar. Bağışlayın, üzrlü sayın. 63. səviyyədə olduq. Dostlar, burada da videonun sonuna gəldim. Bu möhtəşəm baqa hardasa bir 12 like gəlsin. 12 like gəlsin. Çox gözəl olardı dostlar. Yəni ki, bu mən heç vaxt Azərbaycanda görməmişdim bu bağı YouTube'da. Yəni ki, ilk dəfə yəni ki, bu bug məndə olub Azərbaycanda. Yəni YouTube'da görməmişəm də heç vaxt. Siz də araşdırıb baxa bilərsiniz. YouTube'da yoxdur heç kimdə. Birinci yəni ki, YouTube'a qoyan bunu mənəm. Ona görə də dostlar, like-ları yağdırın. Sağ olun dostlar, salamat qalın.